7-ci fayda şəxslər xəstəliyin və müsibətin insana gəlməsinin faydalarından biri də qulun Allahın qarşısında aciz olmasına, fağır olmasına, Allaha daim möhtəc olmasına ona xatırlanmasıdır. Xəstələnəndə insan bilir ki, vallahi sağlamlığı əlində deyil, həkimdə deyil, dərmanda deyil, filanda deyil. Yalnız bunların hamısının sahibi olan Allah Subhanahu Taala'dadır. Bilirsən ki, sən ona möhtaçsan, sən ona ehtiyacın var. Sən ona yalvarmalısan, sən ona istəməlisən, qulunam deməlisən, Rəbbim sən deməlisən, şəfa verən sənsən deməlisən, izzət və kəram sahibi sənsən deməlisən və yalvararaq daim ondan hacəti diləməlisən və istəməlisən. Ən kiçik şey olsa belə ondan istəməlisən, ən böyük şey olsa belə ondan istəməlisən. İnsanların ən aşağı sardığı şey olsa belə, insanların əli çatmadığı şey olsa belə, yalnız ondan istəməlisən. Çünki sən ona möhtaçsan. Çünki sən ona möhtaçsan. Yerlərdə və göylərdə olanların hamısı nöqsansız və uca Allah Subhanahu Taala'ya möhtacdır. Yerlərdə və göylərdə kim varsa, istər mələklər olsun, istər cinlər, istər insanlar olsun, istər bütün məxluqlar, hamısı Allahın möhtacdır. Hamısı Allahdan istəməlidir. Hamısı Allahın qarşısında fağırdır. Zəngin Allahdır, ani Allahdır, hər şeyə gücü yetən Allahdır, böyük Allahdır. Hər bir şeyə gücü yetən Allah Subhanahu Taala'dır və möhtacsız o Allah Subhanahu Taala'dır. Bütün hər şey ona möhtacdır, Allahın isə kimsəyə ehtiyacı yox. Allahu Akbar. Heç bir şeyə ehtiyacı olmayanın qulusan sən. Gör, necə izzət və şərəf sahibisən. Heç bir şeyə ehtiyacı olmayanın qulusan sən. Əgər bu xəstəlikləri öz quluna verməsəydi, qulu öz nəfsini unudardı, kim olduğunu unudardı və özünü ilah elan edərdi. Xəstələnmir, kasıblanmır, müsibət gəlmir. Deyəcək elə ilah mənəm, rububiyyət iddia eləyəcək. Aydındırmı? Deyəcək, Rəbb mənəm, ağa mənəm deyəcəkdir. Allah Subhanahu Taala onların belin qırır, bütün insanları. Xəstəliyi verməklə, ondan necisin çıxması ilə rəzil insan. Gedib zibilinə bulaşır və Firon deyir ki, Rəbb mənəm. Zibilinə bulaşan Rəbb ola bilər? Vallahi ola bilməz. Yatır adam. Yatır, deyir, ənə rabbukumul ə'lə, sizin üzə Rəbbiniz mənəm, deyir. Buna bax, gör, nə deyir Subhanallah. Ağlı naqis də çatmır. Deyir ki, Allah Subhanahu Taala onu xəstələndirir təşrar və təşrar olaraq və bu da onun ilahlıq, rububiyyət, ağalıq iddia etməsinin qarşına alır. Əgər onu xəstələndirməsəydi və onu rəzil etməsəydi, onu bu şeylərlə alçatmasaydı, o üsyan edər, cürət edər və özünə Rəbb elan edərdi. Çünki insanın nəfsi bu şeylərə yönəlikdir. Görsən biraz əlinə pul gələndə, bədən sağlam olanda, şey olanda, nəsli biraz qüvvətli olanda, elə bilir ki, ağa budur. Elə bilir, bu yaradıb hər yer, üsyan edir. Ya maşına varsa, maşınla üstə çıxmaq istəyir, toptamaq istəyir. Yadından çıxıb, səhifəni bir dənə belə eləsə, dədə babası qoyun dalıcdan qaçırdı. Kiminsə çobanı idi. Muhammed s.ə.v-in hədisi, çobanlar gəlib evlər tikəcəklər, iki mərtəbələr. Səhifəni belə elə, çoban oğlu çobansan, üstün dövürsən. Üstün odur ki, Allah Subhanahu Taala'nı biləcək. Üstün odur ki, Rəbbini tanıyacaq. Üstün odur ki, neyməti kimin verdiyini biləcək. Sağlamlığı kimin verdiyini biləcək. Xəstəliyi kimin verdiyini biləcək. Lakin səhifənin bu üzü yadlarından çıxıb. Xatırlamaq istəmirlər. Niyə görə? Çünki orada rəzalət var. Çünki orada qulluq var. Aciz olmaları var. Lakin indi bədən biraz sağlam. Əlində biraz pul, biraz minik, biraz ev, biraz filan. Elə bilir ki, budur. Aydındırmı? Bu qarşıdadır. Hamı görür belə şeylər, əxlər. Hamı görür. Və bu, şeyx deməsi ki, insanın nəfsində qərar tutmuş bir şeydir. Atça boş buraq, atça boş buraq. Biz də dilara gəlib başa çıxacaq. Atça boş buraq, üsyanlayacaq. Və onun üçün də Allah Subhanahu wa ta'ala onun qul olmasını istədi. Allah Subhanahu wa ta'ala qul edib sənə. Və bu da neydə bilin, əxlər? Sənin qul olmağın 4 dənə ən böyük ehtiyacının olması ilə zuhur edir. Səndə ehtiyacın olan 4 dənə şey var. Birinci, İnsan ehtiyac sahibidir. Hər şeyə ehtiyacı var. Yeməyə ehtiyacı var, yatmağa ehtiyacı var, oturmağa, dincəlməyə, nə bilim, hər şeyə ehtiyacı var adam. Ehtiyac sahibi Rəbb ola bilməz. Qul ola bilər ancaq. Ehtiyacı olan qul ola bilər. Allah möhtac deyil, ehtiyacsızdır. Ehtiyacı olan qul ola bilər ancaq. İkinci, əmrlərə tabi olandır. Tabi olan, əmrə tabi olan qul olmalıdır. Əmri verən ağa ola bilər. Sonra isə sevir. Xilər, insan sevir. Sevən sevdiyinə itaat eləməlidir. Sevən sevdiyinə itaat eləməlidir. Ondan sonra isə günah edir. Günah edən, qardaş, ilah ola bilməz. Səhv eləyən ilah ola bilməz. Adam səhv eləyir. Qul xəstələndiyi zaman kim olursa olsun Allaha ehtiyaclı olduğunu duyur həmən. Kim olursa olsun, xilər. İstər şah olsun, istər padşah olsun.
istər vəzir olsun, istər kim olur olsun, istər başçı olsun, istər ən böyük vəzifəli adam olsun, dünyanın ən zəngin olsun, bir nömrəli milyarderi olsun, kim olur olsun, xəstələnmirmi o? Kim olur olsun, əxilər? Xəstələndiyi zaman vallahi bilir ki, Allaha ehtiyacı var. Ya şeyx burada deyir ki, ola bilsin ki, sən xəstəliyin bu qədər faydasını saydıqdan sonra deyərsən ki, onda xəstəlik sağlamlıqdan daha yaxşıdır. Ola bilər adamların beləsinə, xəstəliyi biz günlərdə tərifləyirik. Ola bilər deyir, şeyx deyir ki, bu qədər faydaları saydıqdan sonra insan deyə bilər ki, onda belə çıxır. Xəstəlik sağlamlıqdan daha üstündür. Lakin şeyx deyir ki, bu sənin zənn etdiyin kimi deyil. Bu sənin zənn etdiyin kimi deyil. Bizim saydıqlarımız sənin dediyinə heç bir tərəfdən dəlalət eləmir. Ki, yəni xəstəlik daha üstündə, onda biz Allahdan bəla istəyək, xəstələnək, filan olaq ki, daha üstün olaq. Şeyx deyir ki, bizim burada yazdığımız və bizim də Allahın izindən oxuduğumuz bu faydalar ona dəlalət eləmir ki, xəstəlik daha üstündür. Əksinə, Muhammed sallallahu aleyhi ve sellem belə deyir. Öz duasında belə deyir. Taif əhli Muhammed sallallahu aleyhi ve sellemi Taifdən daşlayıb qovduqları zaman Muhammed sallallahu aleyhi ve sellem belə dua etmişdi. Ya Rabbi, sənin mənə qəzəbin olmasa başqa bir şeyə fikir vermərəm. Nə olursa olsun, yeganə sənin razılığı istəyirəm. Əgər mənə qəzəblənməmsənsə, başqa bir şeyə düşünmərəm və fikir vermərəm, deyir Muhammed sallallahu aleyhi ve sellem. Lakin deyir Allahım, sənin məni sağlam və afiyyətdə eləməyin mənim üçün daha yaxşıdır və genişdir. Aydın nəxlər, sağlamlıq bundan daha üstündür. Abbas radiyallahu anhu Muhammed sallallahu aleyhi ve selləmə deyir ki, mənə dua öyrət. Peyğəmbər sallallahu aleyhi ve selləm deyir ki, Allahdan bağışlanma və afiyyət istə, sağlamlıq istə. Heç bir kəsə yəqindən sonra, yəni imandan sonra sağlamlıqdan daha üstün bir şey verilməmişdir. Ən üstün nemətlərdən biri dəxilər, İnsanın sağlam olmasıdır. Hasan rahmehullah deyir ki, "Xeyrul ladzi la şerr fihi el-afiyetu ma'a'ş-şükr." İçərisində şər olmayan təmiz xeyir odur ki, sağlam olduğun halda, nemətdə olduğun halda şükr edəsən. İçərisində onun şər yoxdur. Nemətdəsən, yəni insana zərrə qədər qırağdan görükməyə bir zərrə qədər də nöqtəsi yoxdur ki, burada şər olsun. Məsələn, xəstəlik insana hansı bir tərəfdənsə şər görkə bilər. Amma içərisində kimsə görükməyən, xeyir olan və içərisində şər olmayan ən üstün şey nə dəxilər? Nemət içərisində, sağlamlıq içərisində olub insanın şükr etməsi. Nemət içindədir və əlhamdülillah, ya Rabbi, sənə şükürlər olsun deməsidir. Və şükürün təkcə dillə edilməsi şey deyil. Aydındırmı? Şükür ancaq dillə olmur. Əməldə də göstərilməlidir, aydındırmı? Maldısa zəkatda göstərilməlidir, ibadətlərdə və digər şeylərdə göstərilməlidir. Yəni, şükürü insanın yalnız dili ilə deməsi bəs eləmir. Bəzən dili ilə, bəzən bədəni ilə, bəzən malı ilə göstərməlidir bu şükürü. Çünki deyir, neçə-neçə deyir, nemət verilmiş şəxslər vardır ki, deyir, onlar Allaha şükür etmirlər. Buna deyir, dəlil gətirməyimizə heç bir ehtiyac yoxdur. Çünki insanların hamısının gözünün qabağındadır. Beləliklə dəxilər, biz Allah subhanahu wa ta'aladan bizə tam şəkildə nemətlərinin verməsini istəməli və həmçinin bəlaların bizdən uzaq tutmasını istəməliyik, deyir. Lakin məsələ arasında dəxilər, bu böyüklükdə Allahın izninlə keçilən bu dərsin sonuc olaraq, yəni məsələ harada durulmalı və necə qurulmalıdır, məsələ arasında ki, qardaşlar, insana bəla üz verərsə, insana xəstəlik gələrsə, birdən insan xəstələnərsə, Və yaxud da başına müsibət gələrsə, onda bax bu faydaları xatırla. Aydın da mı? Bəla istəmə. Sağlam olmaq daha yaxşıdır şükürlə yanaşı. O nemətlərin haqqını verməklə yanaşı. Lakin birdən xəstələnsin, birdən bəla gəlsə, birdən müsibət gəlsə, hə, o zaman xatırlayırsan bu faydaları ki, əlhamdülillah, Allahın mənə verdiyi heç bir şeydə şər yoxdur. Lakin Allahın rəhməti bizim üçün daha genişdir. Lakin qul xəstələndiyi zaman Allahın ona vermiş olduğu hər hansı bir bəlanın növündən olursa olsun, ona səbr etməli və həmçinin Allahın qədərinə, qəza və qədərinə razı olmalıdır. Deməli, qardaşlar, xəstəlikdə olan faydalar dərsimiz Allahın izniylə bitdi. Allah s.ə.v. bizi eşidib faydalanlarda eləsin. Bizə verdiyi elmlə bizi faydalandırsın. Allah s.ə.v. elmimizi artırsın. Nemətlər verildikdə ona şükr edən, müsibətlər gələndə səbr edən və günahlar edəndə istiğfar edən qullarına için Allah s.ə.v. bizlə.